yıl sonra Sentekar Rahat Fonu'nda elinin müxtəlif sahələri üzrə Nobel mükafatının təqdim olma günüdür. Biz Nobel mükafatından danışarsan qeyd edək ki, bu gün dünyada müsəlman ailəmizə cəmi iki Nobel mükafatına sahib olmuş ailə var. Bunlardan biri Əfqanistan Pakistandan, digəri sizi ilişkən işlədədir. Təkikər maraqlı bir məqam olan ibarətdir. Həmin alimlərin hər ikisi öz sınaqlarını Gəlb laboratoriyalarında apardılar. Deməli, biz nə qədər sanayi cəmiyyət olaraq olmamışdır. Universitetlərimizdə kifayət qədər elmi mülk yoxdur və biz laboratoriyalarımızda xaricdən gəlmiş alimləri dəvət edə bilməkdir. Bu cür mükafatlarda alman imkanlarımız yoxdur. Belə deyək, Nobel mükafatına boylana-boylana bu gün biz açıq səhsin canlı etdirdə çox maraqlı bir söhbəti sahibli etmək istəyiriz sizə hürmət açıqsız və Azərbaycan eliminin sabahı inkişaf modelləri perspektiv inkişaf istiqamətləri ilə bağlı. Panelimizdə öləşmiş çox hürmətli professorlarımızdan biz onların fikirlərini istəyirik təqdim edəcəyik. Mən ilk növbədə təqdim edəmək istəyirəm. Dövlət Yüksək Akademiyasının professoru Milli Elmlər Akademiyasının müxbiri Tofiq Əliyev, Dövlət Neft Fondunun direktoru, icraçı direktoru Şahmar Məsumov, Azərbaycan Diplomatiya Akademiyasının direktoru Hasib Basayev və Milli Elmlər Akademiyasının müxbiri Akif Bəsirov bu gün panelimizdə əyləşdirdilər və onlar sizinlə bu gün müstəvizə söhbət atacaqlar. Və auditoriyamızda əyləşmiş Milli Elmlər Akademiyasının professorlarının aspirantlarına salam deyirəm. Qarşıdakının canlı etimində sizlərdən rica edirəm ki, söhbətə yaxın olarsınız və fikirlərinizi bildirə biləsiniz. Hürmət sevgili tamaşaçılar, sizin bizimlə inisiyat saxlama imkanlarınız 433-1380 nömrəli telefon və açıq dərs itv.az elektron ünvanı ilə mümkün ola bilər. Fikirlərinizi söhbətinizin aparma uyğun bildirə bilərsiniz. Hürmətli ekspertlərimiz, Azərbaycan Prezidenti Cənab İlham Əliyevin bu ilin May ayının 4-də təsdiq edildiyi çox mühüm əhəmiyyətli bir sənədsal var. Azərbaycan eliminin 2009-2015-ci illərdə milli strategiyasının həyata keçirilməsinə bağlı. Bu sənəd kifayət qədər dəmin verir ki, Azərbaycan elimi hara baxa bilər və gələcəkdə öz inkişaf xətləri necə qura bilər. Mən istərdim bu sualdan sizə müraciət edəcəm. Bu gün həmin sənəddə biliklərə əsaslanan iqtisadiyyatdan, elində innovasiyalardan və yeni elmi infrastrukturun yaradılması mərhələrinə söhbət açılır. Siz də biz Milli Elmlər Akademiyamızı bu risklər üzərində həmin siyasətin aparılmasına məsul olmaq üçün necə qurmalıyıq? Rica edirəm, buyurun. Söz keçirəm. Aslan, buyurun, sizə başlayın. Ama hiç birinde ben ziyaret etmeyeceğim.
düzgün kurulmadı. Zamanla ülkede bir taraftan büyük işçi bulmasına kalamak yaratmış, diğer taraftan ise büyük işçilik yaratmış. Ve bu onun göstericisidir ki, tersin sisteminde nasıl gitti işler. Eğer tersin sisteminde ülkede başlayan vatandaşları bu ülkede olan iş yerlerini tutmak için düzgün şartlar yaratırsa düzgün formada tersin edilmezse demek ki burada nasıl problem var. Ve sizin belirttiğiniz strateji ya da strateji ne diyor ki bu problemin altında olması hedeflenir. Zaten bir prizmanın her tarafında bu istikamette çok üstüne etkiliyor. Ben anlamak istedim, ifade ederek devlet yapımlı tarafından Paris'te, Azerbaycan kentlerinde Paris'te tasarım devlet programı hakkında konuşmasını istedim. Bu program içerisinde artık Paris'te 5 lira yapma tarafından tersini alır ve bu bunların tersini aldığı üniversiteler çok nüfuslu, dünyanın en nüfuslu üniversitelerdi. Elbette ki bu da bir adımdı ve umuyoruz ki bu programın bir akarajda tersini olan kalabalar ve bu ters bakalardı, bu magistraturadı, doktoranturadı, kilitli. Bunların hamısı Azerbaycan'a dayanarak mes tersin sisteminin ve ilmin inşasına işlemlerine verebilecek. Ve bununla da hemen o problemi yani bir tarafta işsizlik, diğer tarafta istemişe, renkselerle işçi bu mesela talabatın olması problemini çözebilecek. Hürmet abilerimiz, bu yapılarda Cenab-ı Prezident Paçuk Olaf Üniversitesi'nin 90 milli hücreğinde dediler ki Azerbaycan istihdamına çeşit türlü artık ona yetiştirildi. Ve tamamen işsizse bu yapılarda halk meclisinde maraboyu tatmak istiyorlar ki Azerbaycan orta yukarı geldiğinde ölçü olmak için bir milli sektörü kuşlarda tezmin kışta bastırmalıydı. Mesela bu vesile koyulacak bu kendi istemeyi olmazsa biz elini nesnelere güvenebiliriz mi? Mesela elinden gelen meclislerden ve dediğimiz meslelerin icrası. Bu ne sorun? Yok, ben burada plagiat olardı diye çok söyleyemem için konuşuyorum. Aslında bunu Harvard Üniversitesi'nin profesörü Ricardo Harris'ın Azerbaycan plagiatla kendilerini göstermişti ve bunu bir neçe galiba Avrupa ülkelerinde yani bu gazetelik kendinin neticesinde ortaya koymuş bir tezgidi. Ve elbette ki diğer sektörde pazarda 40 defa artırılması bu mes bilim ve tersliğinin çömelinde olabilir. Çünkü halihazırda Azerbaycan'ın mevcut olan sermaye potansiyeli, bilimli sermaye potansiyeli bu. Maksimum 10 defa artabilir. Ama 40 defa artabilmez. 40 defa artmak o demek ki 20 tane alır. 20 yaş testini elinden alabilir miyiz? Yani 20 yaş dedikçe 20 tane alır. Yaranmasını bir tane alır. Ama kuralı sınavların ben biraz başka şeyler istedim. Çünkü yani bilim ürününün mersulları istihdam etme hele bir şey değil. Ne mi aslında? Böyle bir şey var. Bilim ürününün testlerden bir sene sonra bir yılması bir sene sonra bir tarafa geliyor. Şöyle 4 ekstradi madde var. Yani bilgiye çalışan madde, teknolojik madde, oksijen bu. Şarjlar, Türkiye'de, Japonya'da, Cenk, Ukrayna'da, Singapur'da vesaire. Tekfan bayıyorum bile biz. Kazakistan'a, Rusya'ya, İran vesaire. Bir de şu Avrak, Yönlüğü var, ülkelerde. Ben diyorum ki biz post başlı net dövrümü için İktisatçılarımız hızlı maddeye geçebilir miyiz? O yarışmalı. Ve o şahansı durumda kadar paket sayılmazdı. Mesela bir sürede Hongkong bir cihazı kırmızı. Çok ağır değil. Ve siyasi bakımda stabil olmayan bir vaziyette ve resursları olmayan bir vaziyette kendi kendi sayfası ölçesinde bugün dünyanın teknik bakımdan en inkişaf yaramış ülkelerinden ve adam başına da cüphanlar ve meslek bakımından yakın çevrelemiş ölçelerinden biri. Yani o da tamam o birim iktisadiyete işlemiş. Ben o bakımdan düşünüyorum. Biz o hedefi düz geçmeliyiz. Bilim iktisadiyatı oradaki bu teknolojiye ihraç edilmiş. Ve bugünkü üniversitelerle, bugünkü akademiyle, o bayağı çevrede dedim ki,
presumibilmente indicata la posta, potremmo chiedere un problema per testi di testi di attivi che non è per dei coordinati di un po' coordinato il bimbo che sa di attentici per il meglio che deve essere molto più agente i tiauti di attivi per il testo che abbiamo ma qui ho parlato una mia lettura di dire Adamlar istəndə, məsus İrlandiya mütəxəssisi təhsil ekspertlərlə keçmiş baş nazir Edward Parson fikirlərinə ki, bu gün dünyada valdövlət və cəmiyyət yaratmaq üçün bədənin boğazdan yuxarı hissəsini istəmək lazımdır və mən bir sonuca xahiş edəcəm onun digər fikirlərinə də biz baxaq və ondan sonra sualımızı qoyacaq. Sizin təhsil sisteminizdə əsas məsələ budur ki, verilən təhsil qeyri-müvafiqdir. Yəni, ölkənin ehtiyacı olduğu bilikləri vermir və bunu düzəltmək lazımdır. Təhsil sistemi elə sahələr üzrə bilik verir ki, həmin sahələrə tələbat çox deyil. Digər tərəfdən, bu yaxınlarda məncə Bakıda iş yarmarkası olmuşdu və vakant yerlərin təqribən 70% boş qalmışdı. Niyə? Thank you.
mən harada özümü yaxşı ifadə edə bilərəm və özümü harada mən sərbəst hiss edirəm. Vaxtın o sərbəstliyində bilirəm. Və bu işlər, bu komponentlər indi işlər. Dün ki, sərbəstlik, sərbəstlik. Özümü ifadə edə bilərəm və hər yerə. Və bu mənada mənim fikrim belədir ki, milli bir güvən strukturu olmalıdır və qərbdə olduğu kimi tələbənin alimdən ayrı olmaq, tələbindən alim deyilmiş olmaq. Bizdə o akademiyada tələbə yalnız asistantlar, tələbə qismində olan asistantlar. O da üç-dörd adam çox olmadı. Hər bir alimin yanında bir kəsdirəm. Amma mənim fikrim zaman deyil. Hər bir universitetlərin bir kusuru ondan ibarət seçir. Kifayət qədər və əslində 9 para yazdır. Alim. Elin hər qatı məşğul alimdə. Orada elinlə məşğul olmağa vaxt yoxdur. Bir dərslər çoxdur. Burada da tələbə yoxdur ki, alim özgürlüyü. Mənim fikrimdə hansısa bir müzakirə, müzakirə edirəm ki, zaman bir daha çox dərs verir. Bunu eləmək üçün, bunu mən üç ümayət gərək, bir yerə gəlsin, ümayət gərək müzakirə edəsin, açıq səhvəsin. Həm akademiyədə, həm universitetlərdə, bilirsin, sadi, mən çox ümətlərdəm ki, ikinci, bu proses ikinci, çünki akademiyonun bir davarı həstə bir-birəlindən gedir. Çünki bilirəm, mən sizin məşğulacaqlı akademik işlərinizdə artıq sizin çəkilə akademiyaya məxsus deyil. Belə getirsə, mən əlbəm ki, akademiya qalacaq. Təşəkkür edirəm. Aslan, bu yaxşı istəyir. Mən dediyim o iki bölüm ulaşmaq istəmirəm ki, elm təkcə akademiyadadır, təhsildə təkcə, tələbəli məktəbləcək. Düzdür. Onun mərkəzi sitesi var. Deməli, təhsil edən bəs bir mərkəzi sitesi var demektir. Və orada onun yazılığında sevgili kandidatlar da onda da kifayət qədər aparılır. Onun 300 yaşlarında sonra onun mərkəzinin istifi göstərilər var. Hatta dövlət olu istifini göstərilər var. Amma onun ki, əlbət ki, bizdə elmin mərkəzi akademiyadır. Amma akademiya indi doğrudan da Halid Məlim dediyi kimi çox böyük problem qarşısında, problemlər qarşısında. Mən xaricdə də, ya belə demək deyilsək ki, xaricdə yəni elm tədərində təkcə universitetlərlə aparılır. Akademiyalar da var, milli tədqiqat laboratoriyalar da var, milli mərkəzlər də var. Onlar əlbəttə tədris də əlavə edərlər, olurlar. Yəni bir alətdə universitetlərdə dərs verənlər var, orada qalır. Amma əsas məqsədləri onun milli tədqiqat işlərinə aparılmasıdır. Əgər biz bilik texnologiyası bildirək işləmək istəsək, yəni biliyə əsaslanan fəaliyyəti texnologiyasını götürsək, fəşət mənim dediyi kimi, amma nə bilək istinsan edən başqası, biliyə əsaslanan başqası. Bunun üçün bir texnologiyaların yaradılması lazımdır. Yəni bizə nə? Orada bir dərdə ingilis dilində o terminlər olaraq core competition deyirlər, core competition. Yəni məhsusun əgər akademiyada, akademiyanın bir sınavı hansısa məhsusundur, onun özünə məhsus olan ideyalar əsasında qurulmuş texnologiyalar lazımdır. Birinci bu ideyalar da bizdə de demək istəyirəm ki, yaxşı ideyalar olan alimlərin da bir çoxdur. Amma onların bu dəqiqə o ideyaları fiyarlaşdırmağa, texnologiyalar şəkilini halına saymağa imkanlar lazımdır. İmkanlarının səbəbləri var. Bu, binalar əvvəl gedir bir yandan. O, bizim deməklə xoğut anlaşmaları cihazlar, hamısı, hərəli, əsas itibarilə ki, ömür sonra ki, vaxtından qalmış olan anlaşmalıdır. Həbət ki, köhnə vaxtdan qalmış olan anlaşmaların ilmi, çox namaz keçib kənarada uyğun, ilmi bilimlərin nəticələrin alınması haqqında da uçmanca prosesində. Qatında görmək ki, nə lazımdır? İlk növbədə onların var yarışdırılması lazım. O cihazların alanı sağlıq, həmin alimlərə yedirilməsi lazımdır ki, onlar onu istifadə edilməsin. Bu strategiya təşkilini məqamlar çox böyük vasitətdən bir olmaq. Amma mən ötən proqramda Akademiya Prezidenti, Akademiya Mahmud Şəhmovdan çıxart gətirmək istəyirəm. O gün dedi ki, elə o zaman
əmələ verəcək ki, və ölkə elmin bu nəticələrini o zaman daha yaxşı istəyəcək ki, ümumdaxil məhsuldan ən azı 2-3% elmə ayrılmalar olsun. Bu gün Azərbaycanda 0.2% həddində elmə ayrılmalar var. Baxın, bu ki, nə Thank you.